الله سبحانه وتعالى بيقول: فعلم الله ما في قلوبهم فأنزل السكينة عليهم. Allah Teala onların qəlblərində olanları bildi və onlara sükunət nazil etdi. Yəni mənəvi rahatlıq. Alimlər buyurur ki, əgər mənəvi rahatlığın nazil olmasını istəyirsənsə, yəni sükunətin nazil olmasını istəyirsənsə, öz qəlbini düzəltməlisən. İçi, yəni insan öz içini, qəlbini, xəlvətini düzəltməlidir. Fəalimallahu ma fi qulubihim. Allah onların qəlblərində olanları bildi. Yəni Allah Taala insanın qəlbinə baxır. Yəni Allah Taala sənin qəlbinə baxandan sonra orada xeyir görsə, niyyətinin təmiz olmasını, ixlas, səmimiyyət, sadiqliyi görsə, Allah Təbarəkə və Təala sənə bu dünyada xeyir nazil edəcək. Deməli, xeyrin, sükunətin, o mənəvi rahatlığın nazil olması bağlıdır insanın qəlbində olan qəlbinin təmizliyi, yəni təmizliyi ilə. Allah Təala baxır insanın qəlbinə, fikir verin. Fəalimallahu mə fi qulubihim. Allah Təala onların qəlblərində olanları bildi. Fənzələ səkinət aleyhim.